Salam dostlar, bu günlükle sizinle Among Us'la karşınızdayıq. Bilirsiniz ki, Among Us'ı bilmeyenler aranızda yoxdur. Yəni, mən də bu oyunu indi başladım oynamağa. Among Us aranızda bilmeyenler yoxdur. Yəni, bir qatil olur, ya da bir qatil olur, ya da iki qatil olur, ya da üç qatil olur. Biz onları tapırıq da, yəni. Bir dənə bir toplantı konsey kimi bir şey olur. Məsələn, biri ölsə onu report edirik ya da katili görsək konseyə xəbər edirik, report edirik. Sonra onlar da bizdən soruşurlar ingiliscə. Nə səbəbə? Yəni səbəb nədir? Ölünü harada gördün? Kimi gördün? Kimlə idin? Neyin yerdin o otaqda? Bunların hamısını soruşurlar. Biz də bunlara ingiliscə cavab verəcəyik. Əgər qatil olsaq da bilirsiniz də şər böhtan atacağıq hamıya, yəni əgər kimsə bizi, yəni özümüzü müdafiə eləyəcəyik də şər böhtan deməyək, özümüzü müdafiə eləyəcəyik. İngiliscə bir neçədən müdafiə sözü tapmışam. Şər, əslində bunlar hamısı şər sözlərdir. Məsələn, mən səni orada gördüm. Sən o otaqdan çıxanda belə. İndi yazacağıq, görəcəksiniz. Onlayna girim sözü uzatmadan. Neyimiz olsun? Bir dəqiqə, hə. İsmail olsun elə. It's public, ictimaiyyətə girək. İki katil olsun məncə. Üç katil çətindi. Zest kıyıldı. Bax, bu map belə olacaq. 10 nəfərliyə girək. Onur. Türklərə girməyək. Türklər maraqsızdır. 2 saatlar danışırlar. İngilislərə girək. Orada daha da maraqlıdır. Onlar oyunu ciddi. Yəni, Türklərə girdim. Yəni, Türk serverlərinə. Ancaq danışırdılar, yəni qatil kimdir demirdilər, impostor. Bir serverə də girdi, hə. Serverə daxil oldu, baxın, bunu götürüm. Mən papaq zat seçməyəcəm, elə gəzəcəm. Oyun başladı. Baxaq, görək, bir oyundan biri çıxdı. Impostor, yəni ihanətkar, yəni qatil deyilik. Burada verilən görevləri həll eləyəcəyik. Məsələn, burada bir görev var. Kafeteryadan tabletə, yəni planşetə bilgilər köçürürük. Köçürək. Yəni fayllar köçür bilgilər də. Diqqətli olaq, salımızı sol solumuza, bizi öldürməsin. Nə? Gördünüz? Report sözünü gördünüz? Kimisi öldürmüşdülər. Bu Levi Herre. Mən yazım ki Vi Herre. Nə səbəbə? Bunlar yazıblar ki Bulsaz. Mən skip deyirəm. Mən heç kimdən şübhələnmirəm yəni. Skip eləyəcəm mən. Çünki hamı deyir ki, bul ya da budur. Bu ikisindən biridir. Mən skip deyirəm, başqa heç nə demirəm. Çünki görməmişəm. Ancaq onu deyim, orada bir ölü var idi. Report sözündə hamınızı gördünüz. Bəlkə də görmədiniz amma. Yavaşlataraq ki, bax, bu reddən uzaq deyirək. Deyə redd çıxdı. Həyat quarters. Ha, indi mənim planşetimdən başqa bir yerə göndəririk. Baxsın yalan yerə. Ayda, oyunumuzu imkan vermirlər oynayaq. Verə. Red. Hər, bax, suçlamalar. Red ya da bull deyirlər. Red çıxdı. Red. Hə, red çıxdı, indi bul açılır. Bu bulu da çıxardıq, canımız qurtulsun. Bəlkə də odur, ancaq adam kimi oynamadıq. Flor was an impostor, o impostor imiş.
Aa, utduq. Aa, qırmızı impostor idi. Buydu. Neyse, bizi servere almadılar. Almadılar deyəndə bir problem oldu. Online server Avrupa. Avrupa yaxşıdır, yaxın üzün. Light. Light'a gidaxil olaq. Sarıyam ben, qoy olum. Oyun biraz kasrı, yani oyun donur biraz. Hayda. Start elə, start elə, start elə, bax yoxdur. Start elə, yazırlar elə. Təsəvvür eləməni, hayda, impostor olmaz. İmpostor olsam, ha, şər böhtan. Oyun kasır. Biraz buraları girmiyorum. Görev var. Dikkatli olaq. Ha, burada bir görev var. Uşaq görevi. Ebru zayda deysen, Ebru alasam. Ne? Ne ne? Burası yoldu. Sales room. Night green. Şey, ben buna şey, oy verdim. Çünkü siz de gördünüz, öldürdü adamı. Belki de bu değil ama. Not a impostor. A impostor değil, bir impostor. Onda o çıktı. Yaşlıydı, %100 yaşlıydı. Çünkü hamımız gördünüz de. Bak burada neyse olsa cesedi gizlenmişti. Buralarda bir yerde, bak bunun ortalarında. Kameradan bakan olsaydı, deyelim, ışıklar söndü. Bugün kimse kebap eləyəcəklər. Oyna. Ha, şükür, ışıklar açıldı. Oyun az qalsın, kimse kebap eləyəcəklər. Mən burada elə ki görevim, ha, deyə burada görevim var. Bu görev var ama, şükür. Imposterın bir adam kesmesi lazımdı. Çünkü gördünüz de, ki misyonlar kurtaracak. Bilirsiniz de bu misyonlar kurtaranda neydi ona da? Imposter uzur. Kimse şey verdi, info verdi. Black. Black. Info ver. Yani bir sübut elə ki, nə səbəbi black. We here is black. Yani hemen şey deyir, basır üstüne deyir ki black, black. Axmağı görürsünüz de. Deyir ki bu ikisin, ay sən axmaq. Axmağın biri. İmpostor olsam iyi kişim oraya da öldürmək olacaqdı ama mən öldürə bilmirəm onu. Axmağı gördünüz de, deyik ki 200 impostor. Bir de orada görevimiz var, onu da eləyək. Sonra kameralara baxacağım ben.
kim haradadır? Info vermeden gidelim. Gel, git, üç. Bu görev çok güzel. Sihirli ol. Benim görevlerim kurtardı. İmposter'ın bir adam öldürmesi lazımdı. Bak, bizi asanlıkla öldürə bilərlər. Həqiqətən deyirəm, bizi asanlıkla öldürə bilərlər. Çünki məsələn, məni öldürsələr, bu iki şübhəli qalacaq, bilməyəcəm, indi white-dır, yoxsa black-dır. Görəcəyik də, baxın, görün videonu neçə dəqiqə. 10 dəqiqə. Bir oyunda oynayaq, Sağonsda. Oyunun axırlarıdır. Aha. İçəri girdilər. Ax çıxdı. Nə deyirsən? Orada birini öldürüblər. Ax içəri girir. Yox, ax izləyir. Ax içəri girir. Kimsə kimsəni təqib edir. Ya da kimsə gözünü yummağa gözləyir ki, qoy öldürüm onu. Mən bu ağdan biraz bir damcı şübhələndim. Qırmızıdan zəhləm geyir o heç. İnfo vermədən onu bunu, hə? Ağ imiş. Ağ, impostor ağdır. Biz siz niyə utduq? Çünki biz görevləri həll elədik ona görə. Oyun baqa girdi, çox sağ ol. Çıx oyundan, live game. Bir oyunda oynayırıq dostlar, sonra videonu bağlayaq. Azra, Orhan. Join sis'e gelirim. Oo, bak bu geçen renkti. Sonrasında bu videonun xəstəsində impostor olum. Olmadım. Heç nə olmaz. Karakterlər çox yavaş gəzir. Fikir verirsiniz. Nə bax. Karakterler çok yavaş gelir. Daha sen ağzı. Gördünüz mü? Lox diye, hakikaten loxdur. Koridorda adam öldürmek ne demektir? Koridorda adam öldürmek ne demektir? Al, öləcəksən indi. Hatta bir de impostor sana. İlkidən çıxırlar. Bu loxluq diye təmiz. Black sus, Black'dan şübhələnirlər. Koridorda adam öldürür. Hətta kamera da var idi oradan. İstər istəməz adam baxa bilər kameradan. Daha millət bildi Blacklist-i yox. Bəlkə də özü elə elədi. Ya da əli dəydi. Mənim də arada bir elə olur. Bir dəfə havalandırmaya girmişdim. Əlim dəymişdi uyda. Impostor idim də hə. Hamı gördü, hamı qaçdı. Nəysə. Nə? Axmaqlığı gördünüz? Redi çıxartdılar. Uydan. Nəysə, nə inirlərsə eləsinlər, mən görevimi eləyirəm. Nəysə. Mən bu görevləri getmirəm, çünki bu görevlər yoxdur. Görevlərimi həll edim, sonra adamları təqib edəcəm. Qaradır. Gör, neçə nəfəri öldürüblər. Black sus, Black'dan şübhələnirlər. Black deyə Black. Deyə bir-birlərinə oy verdilər. Black green-ə, green də Black-ə. White, I was doing task and win. Finish it, white was next topping. Deyir ki, mən nə idi onun adı? Bir otağa girirdim, otağın adını yazmır.
otağım girmək istəyəndə orada şeyi gördüm. Nə deyirlər ona? Black şeylə, ağla şey o narıncı pəmbə rəngində olanı gördüm deyir. Bax baxsan gördüz, impostordur, 100% odunsa bir impostor yəni. Mən bax bu vəhdən şübhələnirəm, join sistem, ona görə onu təqib edirəm, görə bilmirəm, eləmirəm. Onu təqib edirəm. Görüm nəyir. Təqib edeyim, görüm nəyir bu. Yəni görə verir. Bu görevin baxın gör neçə saatdır. Qutardı. Qutardı onda. Qapıları bağlamaqdan heç xoşum gəlmir. Aha! Ah. Ya bu şey, Brovundur ya da bu, nə, bunun rəngi yadımdan çıxdı. Brovun deyir. Kim? Brovun. Kim? Sonsuz Brovun oyunda yüzüyüz. Məncə Brovundur, bilmirəm. No. Brovun or white, not green. Deyir ki, Brovun ağ, yaşıl deyil. Nə deyir bunlar? Propo, self-report. Mən report edirəm. Mən deyəndə, yəni, report, nəsə, kiməsə report edirdim. Ha-ha, Green Dead. Deyir ki, hə, Green öldü. Sonra, yəni, not an impostor. Hə, impostor tutuyor. Tutdular. Mən dedim də. Bir oyun oynayaq, yoxsa... Yox. Sağ olun dostlar, umarım yəni, videonu bəyənmişsizdir. Bunun ikinci bölümü də gələcək. İmpostor olmadan mən bu Among Us'dan əl çəkən deyiləm. Nəysə, sağ olun. Görüşənə dək.